Navimax sevdikləriniz daim yanınızda. Salam əziz Avtosfer izləyiciləri. Bugünkü mövzumuz taksi fəaliyyəti ilə bağlı olacaq. Taksi fəaliyyətində bu il 2024-cü il yanvar ayında nə kimi yeniliklər gözlənilir? Əslində bir çox yeniliklər gözlənilirdi, amma hələ ki tətbiq olunmur. Ona görə sürücülərin bizə çox sayılı müraciətlərini nəzərə alaraq bu mövzuya aydınlıq gətirirəm. 2024-cü il yanvar ayından taksi fəaliyyəti ilə bağlı qüvvəyə minən bir çox qaydalar var və onlardan biri də sürücülərin təlim keçərək sertifikat alması, ardınca avtomobil üçün taksi buraxılış kartı, sürücü üçün taksi buraxılış vərəqəsi olmalıdır. Bunlardan əvvəl isə sürücülər sözsüz ki, sağlamlıq haqqında arayış təqdim etməlidirlər. Bu arayışı onlar təqdim etdikdən sonra onlara xəttə çıxmaq üçün fərqlənmə nişanı verilir. Qeyd edim ki, taksi buraxılış kartı və buraxılış vərəqəsi 7 il müddətinə verilir. Amma fərqlənmə nişanı hər ay alınmalıdır, 18 manat rüsumu var. Burada əsas məqsəd nədir? Sürücülərin sağlamlığını yoxlamaq, taksi fəaliyyətini təkmilləşdirmək, insanların taksiyə olan etibarsızlığını, inamsızlığını aradan qaldırmaqdır. Bu bir xidmət sahəsi olaraq keyfiyyətli göstəricilərə malik olmalıdır. Amma çox təəssüflər olsun, son vaxtlar biz daha çox şikayətləri məhz taksi sürücülərindən eşidirik. Narkomanlar, qadınlara qarşı əxlaqsız təklif eləyənlər, hansı ki Daxili İşlər Nazirliyi demək olar ki, ay ərzində 10-a yaxın sürücünü bu formada vətəndaşların müraciəti əsasında cəzalandırır. Və bu il gözlənilən bu idi ki, fərqlənmə nişanı, taksi buraxılış kartı, taksi buraxılış vərəqəsi olmayan sürücülər xəttə buraxılmayacaq, onlar cərimə olunacaq. Və məlum oldu ki, hələlik Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən hər hansı bir sənəd verilə bilmir, çünki bunların qaydaları tam hazır deyil. Yəni o buraxılış vərəqəsinin, buraxılış kartının bir forması olmalıdır. Onu necə təqdim eləmək lazımdır, hardan əldə eləmək lazımdır? Bunlar hələ tam hazır deyil. Ona görə sürücülər hələ ki heç bir narahatçılıq getirmədən öz işlərini görə bilərlər. Düzdür, yol polisi bəzən sürücülərə cərimə yazır, qanunsuz taksi fəaliyyəti ilə məşğul olmağa görə. Bu da taksi üzərində şahmat yoxdur, maşında taksometr yoxdur. Əlbəttə ki qanunda bunlar var. Amma Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən hər hansı bir cərimə tətbiq olunmur. Sürücülər narahat olmasa da əslində buna hazır olmalıdırlar. Ən son yenilikləri biz sizə mütləq çatdıracağıq. Hələlik köhnə qaydada işlərinizi davam edin, amma səliqəli və səhmanlı şəkildə. Nəzərə alın ki, qaydalar qüvvəyə minəndən sonra çox sərt cəzalar tətbiq olunacaq. 40 manatdan 40 min manata qədər bu sahədə cərimələr gözlənilir.